Burun çəpərinin əyriliyi ilk növbədə burunla nəfəs almanı pozur, yaddaş zəifləməsi, baş ağrıları, ürək zədələnməsi verir, gecə yuxunun pozulması ola bilər. Eyni zamanda ən mühüm burun tənəffüsü pozulduğu üçün ağız boşluğu daim hava axınına məruz qalır və ağız boşluğu orqanları xroniki iltihabı xəstəliklərinə səbəb olur. Bunun üçün zamanında müraciət etmək lazımdır, çünki bütün bu fəsadlar zaman keçdikcə daha da kəskin forma alır.